Xaricdə okumaq istəyən gənclər seçdikləri ölkədə universitetlə yanaşı ixtisası da düzgün seçməlidirlər. Mütəxəssislərin tələbə valideynlərə tövsiyələri var. Son illər məzunlar arasında xarici ölkələrdə ali təhsil almaq istəyənlərin sayı artır. Gənclər qonşu ölkələrlə yanaşı Amerika Birləşmiş Ştatları, Norveç, Finlandiya, Almanya, Fransa, Kanada, Böyük Britaniyanın məşhur ali təhsil ocaqlarında ali təhsil almağa üstünlük verirlər. Ölkə və universitet seçərkən tələbələr və ya onların valideynləri əsasən nəyə diqqət etməlidirlər? Bir çox universitetlərin rəsmi internet səhifələrində fəaliyyət göstərdiyi ərazidə akreditə olunmağı haqqında məlumatlar dərc olunur və istənilən halda tələbələr və yaxud onların valideynləri sifariş verərkən mütləq qaydada bu faktora xüsusilə önəm yetirməlidirlər. Eyni zamanda təhsil aldıqları ölkələrin təhsil qanunvericiliyinə uyğun olaraq devamiyyəti və təhsil proqramlarının normativlərinin yerinə yetirilməsi çox vacib amildir. Ekspert Kenan Kərimov deyir ki, ürəyi istəyən ölkə və universiteti seçən tələbə əvvəlcə düzgün ixtisas seçməyi bacarmalıdır. Getməzdən əvvəl ölkədə hansı sahəyə daha çox ehtiyac olduğunu araşdırmalıdır ki, qaydanda da işlə təminatında çətinlik yaranmasın. İmtahan nəticələrlə xarici təhsil almaq istəyən abituriyentlər, hansı ki bu abituriyentlər SAT, IELTS, TOEFL, YÜS kimi bir hal imtahanlar verir, daha sonra universitetlərə qəbul olurlar. Bu kimi abituriyentlərin əsas ixtisas seçimlərdə üstünlük, tibb sahəsi, informasiya texnologiyaları sahəsi, iqtisadiyyat sahəsi təşkil edir. Heç bir imtahan vermədən sadəcə attestatları ilə bakalavr, diplomları ilə magistr təhsil almaq istəyən abituriyentlər və tələbələr əsasən humanitar yönümlü ixtisaslara üstünlük verirlər. Qeyd edək ki, xaricdə oxumaq istəyən məzunlara bu il attestatlar vaxtından əvvəl verilir. Kərəm Ələsgərov, Şamo İsmailov, İsmail Əmirli, ATV Xəbər.